Salam əziz 9-cu sinif şagirdləri, xoş gördük hər birinizi. Bugün yenə mən sizlər üçün 9-cu sinif OTK sınav imtahanının suallarının izahını verəcəm. Sınavımıza baxmazdan əvvəl kanalımıza abunə olun. Bizim əyani hazırlıqlarımız Gəncə şəhərində keçirilir. Növbəti il üçün 9-10-cu siniflərin onlayn hazırlıqları olacaq. 11-ci siniflər üçün sürət qrupları açmışıq. Kimlər qoşulmaq istəsə sürət qrupuna 051 648 5407 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Keçək suallarımızın izahına. Birinci sualda bərabərsizlik ödəyən ən böyük tam ədədi tapın. Bilirik ki, mənfiyə böləndə işarə əksinə dəyişir. Mənfi 2-dən kiçik ən böyük tam ədəd mənfi 3-dür. Variant oldu D variantı. 32 nömrəli tapşırıqda ifadəsinin hesablanmağını soruşur bizdən. Biz bunu müxtəlif üsullarla yazıb irrasionallıqdan azad edə bilərik və yaxud belə yaza bilərik. Burada 5 köşdə 5-in kvadratıdır. Bunlar ixtisar geçsə qalır köşdə 5 bölünsün 3 vurulsun 6 bölünsün 4-cü dərəcədən 25. 3-lər getdi 2 bərabərdir. 5-i biz 4-cü dərəcəyə gətirsək 5-i kökün dərəcələri müxtəlif olanda vuranda böləndə yeni dərəcəyə gətiririk. 4-cü dərəcədən 5-in kvadratı enir 25 bölünsün 1 vurulsun 2 bölünsün 4-cü dərəcədən 25. Bunlar da ixtisar getdi, qaldı cavab 2. Variant oldu B variantı. 12 ədədini 3 dəfə artırıb 3-ə vururuq. Alınan ədədi 2 vahid azaltsaq çıxırıq 2 elədi 34. Cavab oldu D variantı. 34 nömrəli tapşırıqda iti bucaq. Bilirik ki, iti bucaq 0-90 aralığında yerləşir. 0 kiçikdir 3x plus 18 kiçikdir 90. 2 qat bərabərsizliyə görə hər tərəfdən 18 çıxsa mənfi 18 kiçikdir 3x kiçikdir 72-dən. Hər tərəf 3-ə bölsək mənfi 6 kiçik x kiçikdir 24-dən. X-in ən böyük tam qiymətini tapın. X-in ən böyük tam qiyməti 23. Variant oldu Y variantı. 35 nömrəli tapşırıqda çoxluğunun elementlərindən rəqəmləri təkrarlanmayan neçə müxtəlif 2 rəqəmli ədəd düzəltmək olar? Rəqəmləri təkrarlanmayan deyəndə əslində bu seçimlər dərsidir. 3 rəqəm var. Birincini 0 başlaya bilməz. Birinci seçimim 2-dir. Birini yazdım. Növbəti seçimim 2. Qaldı ikisi 2 vur 2 4. Belə də yazmaq olar. 10, 12, 10, 12, 21, 10, 12, 21, bir də 20. Bir sayfda yazmaq olar. Təkrarlanmayan deyəndə seçimlər bir azalır. Variant oldu Y variantı. Sinifdə 24 şagirddən 8-də 5 hissəsi riyaziyyat dərnəyinə gedir. Riyaziyyat dərnəyinə getməyən şagirdlərin sayı. 8-də 5-i gedirsə, getməyən 8-də 3-üdür. Belədir 9. Variant oldu B variantı. 37 nömrəli tapşırıqda yerləşən tam ədədlərin cəmini tapın. Bilirik ki, bu arada yerləşən mənfi 3-dən 5-ədir. Əks ədədlərin cəmi 0-dır. Mənfi 3-dən 3-ə qədər cəm elədi 0. Yerdə qaldı 4, 5, 9. Variant oldu C variantı. 38 nömrəli tapşırıqda bilirik ki, bərabər vətənlər bərabər qövslər ayırır. 4 dənə bərabər vətərdir. Yarım çevrəni bölürsə 180-i bölürük 4-ə elədi 45. Yarım çevrə 180 dərəcədir. 4 dənə bərabər vətər. Bizdən soruşur BCD bucağını. BCD bucağı söykəndiyi qövs buradan buradır. Daxilə çəkilmiş bucaq. 45, 45, burada 180. Elədi 270 dərəcə. Qövsün yarısına bərabərdir. Yəni 135 dərəcə. Variant oldu C variantı. 39 nömrəli tapşırıqda x üstü 3-də 1-i 3-də 5-ə vuranda x üstü 2 eləyir 9. X bərabərdir plus minus 3. Amma mənfi ədədin kəsr üstü qüvvətinə baxılmır. Ona görə cavab oldu 3. Variant oldu D variantı. 40 nömrəli tapşırıqda ABC bərabər tərəfli üçbucağında BH AC-yə perpendikulyardır. Bilirik ki, bərabər tərəfli üçbucaqda həm də tən bölən olur 30 dərəcə, 30 dərəcə. Bizdən ABH soruşur 30 dərəcə. 41 nömrəli tapşırığa baxaq.
X bərabər -1-dir. Yerinə yazanda cüt dərəcə müsbət eləyir. Tək dərəcə mənfi eləyir. Qarşıda mənfi var deyə müsbət. Üstəgəl 4. Elədi 12. Variant oldu B variant. 42 nömrəli tapşırıq 20-də 7 ədədini faiz ilə ifadə edin. 20-də 7-ni vururam 100-ə. Elədi 35%. Variant oldu D variant. 43 nömrəli tapşırıqda çox ədədini vurğulara ayırın. Buradan 12A-nı mötərizə xaricinə çıxarsaq, qalır B kvadratı minus 4. O da 12A vurulsun. B minus 2, B plus 2. Variant oldu G variantı. 44 nömrəli tapşırıqda 7-ni mötərizə xaricinə çıxarsaq, aşağını 5 minus x, 5 plus x yazsaq, bunlar gedir mənfi qalır. Mənfi 7 bölünsün 5 plus x. Variant oldu D variantı. 45 nömrəli tapşırıqda kvadratın diagonalları perpendikulyardır. Sinus 90 dərəcədə 1 eləyir. Y variantı. 46-da A-nı verib bizə B bərabərdir. 10 üstü mənfi 3 vurulsun A. 32 vurulsun 10 üstü 8. Bu da elədi 32 vurulsun 10 üstü 5. Bunu da standart şəklə gətirəndə 3,2 vurulsun 10 üstü 6. 3,2 vurulsun 10 üstü 6. Bizdən soruşur şəklində tərtibini. Tərtibi 6-dır. Qiymətli hissəni soruşsaydı 3,2-dir. Deməli cavabımız oldu 6. 47 nömrəli tapşırıqda düzbucaqlı üstbucağın düzbucaq təpəsindən çəkilən medianla bilirik ki, median hipotenuzun yarısıdır. Hipotenuz 2m'dir. Cəmi 12 olarsa 3 m'imiz 12'dirsə m'imiz 4'dür. Hipotenuzumuz oldu 8. Xaricinə çəkilən çevrənin radiusu hipotenuzun yarısıdır. 8'in yarısı 4. Cavab oldu 4. İti bucağı 30 dərəcə olan rombun perimetrinin hündürlüyünə nisbəti. Romb çəkirəm. Bura 30 dərəcədir. Hündürlüyü adısa bu da oldu 2A. Perimetri oldu 8 A'nın. A'ya nisbət. Bu da elədi 8. Perimetrinin hündürlüyü. 49 nömrəli tapşırıq. Boş olmayan açıqlıq üçün X-in ən kiçik qiymət. Bilirik ki, boş olmayan çoxluğun elementlərinin sayı sıfırdan fərqlidir. Yəni 1, 2 bu şəkildə. Ona görə 2x minus 18'i böyükdür. Sıfırdan götürürük. 2x böyükdür. Deməli 18'dən x böyükdür 9'dan. X-in ən kiçik tam qiyməti soruşur. Cavab oldu 10. 50 nömrəli tapşırıqda 2x çıx 3y 2'yə vursaq x olan tərəfi y tərəfini 3'ə vursaq bilirik ki, ikiqat bərabərçiləri çıxanda ortalar olduğu kimi qalır. Kənarlar çarpaz çıxılır. 4'dən 18 çıxırıq. Mənfi 14. 14'dən mənfi 3 çıxanda 17. Bizdə soruşur ki, tam qiymətlərinin cəmini tapın. Mənfi 14 ilə 17 aralığında tam ədədlər. Yerləşir mənfi 13'dən müsbət 16'ya qədər. Mənfi 13'dən 13'ə qədər cəm eləyir 0. Yerdə qalır 14, 15, 16. Bu da elədi 45. Variant oldu 45. 51 nömrəli tapşırıqda tənliklər sisteminin sonsuz sayda həlli varsa. Sonsuz sayda həlli varsa, deməli, nə edirik? Nisbətləri bərabərdir. K bölü 3 bərabərdir. 4 bölü 6 bərabərdir. K bölünsün K plus M. Biz buradan bu ikisindən K'nı tapsaq. K'nı 2 tapıram. K'nı burada yerinə yazsaq. 2 bölünsün 3 bərabərdir. 2 bölünsün 2 plus M. 2'lər getdi. M'i də 1 tapırıq. K2 M1. Hasilini soruşur. 2 vur 1 elədi 2. 52 nömrəli tapşırıq. Deməli çevrələrdir. Xaricdən toxunur. Radiusları 4 ilə 9'dur. Bunun eynisini biz qaydada yazdırmışıq. 4, 9. Bilirik ki, radius toxunana perpendikulyardır. Şəkili bu şəkildə çəkirik. Bunu da buradan belə ayıranda burada 4 oldu. Mərkəzlər arasındakı məsafə bu 9, bu 4'dür. Bura bir x deyirəm. Burada 5 idi. X'in kvadratı üstəgəl 5'in kvadratı bərabər 13'in kvadratı.
X bərabərdir. X kvadrat 144, x bərabərdir 12. Bunun düsturu da var, amma düstura tam bal inanmıram verirlər. 2 köşkdə R1, R2. Bu da 12 eləyir. Amma düstur yox. Bu şəkildə yazmaq lazımdır ki, tam bal əldə eləyək. 53 nömrəli tapşırıqda kvadratlar fərqidir. A minus B, A plus B 37. 37 sadə ədəd olduğundan ancaq onu 1 vur 37 yaza bilərik. Natural dediyinə görə fərqi kiçiyinə, cəmi böyüyünə. Buradan A-nı 19, B-ni 18 tapırıq. Bizdən soruşur A minus 1. 18 vur 18 o deyirə 324. 54 nömrəli tapşırıq. Qutuda olan qara kürələrin sayı ağ kürələrin sayından 3 dəfə çoxdur. Qara ağdan çoxdursa ağ x-dir, qara 3x-dir. Sarı kürələrin sayından isə 2 dəfə azdır. Sarı da deməli 6x-dir. Deyir qara ağ kürələrdən 3 dəfə çox, sarılardan 2 dəfə azdırsa, sarı deməli qaradan 2 dəfə çoxdur. Sarı kürələrin sayı bütün kürələrin sayından neçə faiz azdır? Sarıların sayı. Ümumi kürələr 12-dir. Az deyəndə belə idi qaydamız. Böyükdən çıxırdım. 6x kiçiyi bölürdüm. Böyüyə vururdum 100-ə. Bu deyilədi 40%. Sarılar bütün kürələrin sayından 40%. 55 nömrəli tapşırığa baxaq. B bucağı 80-dir. Adətən böləndirsə bura oldu alfa alfa. Eyni şeydir. BAC'nin. BAC 2 alfa idi. ACB'yə nisbəti. BAC'miz deməli 2 alfa idisə, ACB'miz olacaq 3 alfa. Cəmi 5 alfa plus 80 bərabərdir 180-ə. Alfanı 20 tapırıq. Bizdən ADC'ni soruşur. Bucaq ADC. ADC deməli 20 idisə 4 alfamız 80 elədi. Yerdə qaldı 100 dərəcə. ADC oldu 100 dərəcə. Oldu əziz şagirdlər, hər birinizə uğurlar arzulayıram. İnşallah hər kəs yaxşı nəticə toplayıb, zəif yazanlar ruhdan düşməsin, növbəti imtahana hazırlaşsın.